Prezident İlham Əliyev rəsmi Facebook səhifəsində 31 mart azərbaycanlıların soyqırımı günü ilə əlaqədar paylaşım edib. Birinci vitse-prezident Mehriban Əliyeva da azərbaycanlıların soyqırımı günü ilə bağlı Instagram səhifəsində paylaşım edib. Tarix boyu üzləşdiyi bütün faciələrə, çətinliklərə və haqsızlıqlara baxmayaraq, xalqımız deportasiya, etnik təmizləmə və kütləvi qırğınların sarsıntılarını yaddaşında yaşadaraq müstəqillik əzmini qoruyub saxlamış, möhkəm iradə, yenilməz birlik və həmrəlik nümayiş etdirmiş, dövlətimizin qüdrətinin daha da möhkəmləndirilməsinə nail olmuşdur deyə birinci vitse-prezident vurğulayıb.